Səbir olun, avtobus təyin edəsiniz. Kim yaxşı gəlir? Sizi aparsınlar da, gətirsinlər də. Nə istəyirsiniz? Yaxşı deyil, bax, onlara... Sən elə mənəcəsən, düz gəlmirsən, ne bazı? Kim yaxşı deyil? Polis bölməsən, niyə? Polis bölməsən, niyə? Hara aparsın mənim? Siz hansın bana gedirsiniz, oraya aparsınız, gətirsiniz. Belə bu vəziyyətdə şahələ... Ənə mənəl mənəl birinci dəfə aparsın. Lütfən bu vəziyyətdə şahələ çəkiniz olmaz mı? Narahat oldu, bir sefer geldin. Sönderen iki evdeden. Gözde üç tane, beş tane, altı tane olsun ondan sonra. Beş tane, beş tane sabırlı olma, ne olur? Olsa gelin, sakınla olsun yani. Dünyada da öyle. Elinlerin bildirdiğimiz, beni gidiyorlar. Ne bakırsan? Gelip damdan ölçmeyin, evimin içinden ölçürsünüz. Ged bunları dikirəm. Deyirəm ki, bunu tələb eləyin. Gəlsin evimin damından ölçün mənim kvadratımı. Gəlin kvadratımı damından ölçün. Nəyə görə? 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 N
uşağı bunu görməli deyil bu fəciəni. Çünki cəmiyyətdə bir uşaq var. Uşaqları məktəbə gətirəndə bir dər başqa gedirlər. Uşağın bir dər Bak, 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 bak
Azalma. Salvat et azalmada. Hanım, bizə lazım olan şeydən danışın. Arkadaşlar, ben burada yaşamamışım. Ben burada mənə evliyim. Burada doğulmuşum. Burada mənmişim. Geçmən alardı ki, mənə qalırım. Yox, hey, elə mənim. Ben sözü yaşamışım. Ben hakkımızı istəyirəm. Ben hakkımızı istəyirəm. Ben hakkımızı istəyirəm. Ben hakkımızı istəyirəm. Tələb edirik ki, versinlər, gedə özümüzü gün alırıq. Biz başqa işin istəmirik ki, gəlmişim, bizdən olunu verə bilirik. Hansı məsəl? Siz ona yolu göstərin, istiqamət verin. Biz yığılmışıq, bütün qabaratın qabağını gedə bilərik. Bir dəqiqə, şunun açdın, ne biyərik? Bura qaldım. Bəli. Yaxın gəlin. Bəli. Bəli. Kimdən açın? Söndürəm, söndürəm. Şunlaşsan yemen ne yaparsın? Şunlaşsan yemen ne yaparsın? Kağlar! Metbaat! Ben ne yaparlar? Şunlaşsan yemen ne yaparsın? Şunlaşsan yemen ne yaparsın? Metbaat! Şunlaşsan yemen ne yaparsın? Şunlaşsan yemen ne yaparsın? Şunlaşsan yemen ne yaparsın? Şunlaşsan yemen ne yaparlar? Kağlar! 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 Şunlar! Bırakın! Kanal aç! Kanal açın şunlar işte! Nurlan Kahramanlı! Hepsi almışam hal hazırda. Aksa seçersen şunlar. Sadece Etkan buradaydı. Preskartan buradaydı. Bizi harap ararsınız. Hansı bölüm yaparız? Hansı bölüm ediyoruz biz?